Kreml Ukrayna prezidenti Vladimir Zelenskini öldürmək üçün Kiyevə 400-ə yaxın Wagnerçi göndərib. Bu barədə Times nəşri məlumat yayıb. Putinin yaxın adamı Yevgeni Prigojin tərəfindən idarə olunan Wagner şirkəti 5 həftə əvvəl külli miqdarda pul müqabilində Zelenskini öldürmək üçün muzlu əskərlərini Afrikadan çağırıb deyə nəşr bildirib. Qeyd olunub ki, bu barədə məlumat rəsmi Kiyevə şənbə günü çatıb və həmin vaxtdan etibarən şəhəri Rus diversantlardan təmizləmək üçün 36 saatlıq sərt komendant saatı elan olunub.